Abşeron rayonu Hökməli qəsəbəsində Elbrus Məmmədovun avtomobili oğurlanıb. O, bu barədə polisə məlumat verəndən sonra axtarışlara başlanılıb və araşdırmalar zamanı avtomobilin Suraxanı rayonu ərazisində olduğu müəyyən edilib. Məlum olub ki, avtomobili paytaxt sakinləri Tahir Atakişiyev və Heydər Əkbərov uğurluyub. Daxili İşlər Nazirliyi Baş Cinayət Axtarış İdarəsi, Abşeron rayon polis idarəsi və Qobu polis bölməsi əməkdaşları tərəfindən birgə həyata keçirilən əməliyyat nəticəsində hər iki şübhəli yaxalanıb. Müəyyən edilib ki, bu onların törətdiyi ilk hadisə deyil. Onlar Abşeron rayonundan başqa paytaxt ərazisində daha 4 avtomobil uğurlayıblar. Amma nəqliyyat vasitələrindən yalnız birini sökərək ehtiyat hissələri halında sata biliblər. Digər nəqliyyat vasitələri isə sahiblərinə qaytarılıb. Tahir Atakişiyevin paytaxtın Nizami rayon polis idarəsi tərəfindən uğurluq maddəsi ilə axtarışda olduğu da üzə çıxıb. Tahir adlı şəxsə müxtəlif yerlərdən 5 dənə maşın aparmışıq. Qobu qəsəbəsindən, Rama qəsəbəsindən, sonra avtovağzaldan, Yasamal qarısından maşına fikrimiz var idi aparaq, doğrayıb satmağa, bir dənə sınanca zapsas deyib satmışıq. Bakıdan bir də ki, Abşeron rayonundan, Hökməli qəsəbəsindən 5 maşın qaçırmışıq, 4-ün olibdi olub, biri də BMW olubdu. Maşının birini söküb satmaq istəyəndə polislər xəbər tutublar. O, bura maşının adı sökmək fikrimiz vardı. Prosto bildiyi polisin xəbəri vardı, yəni qoyduq, qaçdıq. Faktla bağlı toplanan materiallar Abşeron rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Əməliyyat istintak tədbirləri davam etdirilir. Elvin Dəmirli, ATV Xəbər.